Hər birinizə salamlayıram. Əzab Türetlər, xoş gördük sizləri. Bu gün sizlərlə çox gözəl suallar işləyəcəyik. Üçbucaqlara aid çox gözəl biz 5 sual, 5 qızıl qayda öyrənəcəyik bu günləri. Videoya keçməmişdən əvvəl sizin məlumatınıza çatdırım ki, inşallah 27 oktyabrda bizim Bakı ərazisində, yəni Bakıda Euler Akademinin buraxılış sınaq 2 imtahanı keçiriləcəkdir deməli Euler Akademiyə şagirdləri üçün qiymət 5 manatdır, amma digər şagirdlər üçün qiymət 10 manatdır. Çox möhtəşəmdir. Hədiyyələr də qoymuşuq. Bundan əvvəlki deməli videoda orada paylaşmışdım. Yəni 300 bal yığana 500 manat mükafat, 290+ topla 100 manat. Yəni bu cür mükafatlarımız da var. Çox super bir tam imtahan modelinə uyğun bir buraxılış imtahanıdır. İştirak etmək istəyənlər buyuran nömrələrə yazaraq Bilet əldə edib gəlib iştirak edə bilər. Bakıda Texniki Universitetində olacaqdır. Və bir də başqa cür ki, sınaqlar qrupumuz davam edir. Artıq riyaziyyatdan 5-ci sınaqlar qrupu açılıbdır. Sınaqlar qrupunda çoxlu sayda sınaqlar işlənilir. Qiymət çox cüzi miqdardadır. Bu nömrəyə yazaraq sınaqlar haqqında məlumat ala bilərsiniz. Təkcə riyaziyyatdan yox, Azərbaycan dili və ingilis dilindən də buraxılı sınaqlar qrupumuz davam edir. Bu da dərslər üçün, yəni onlayn dərslərimiz də davam edir. Əynə dərslərimizə qoşula bilərsiniz. Keçən sualların möhtəşəmliyinə izahlarına. Əziz şagirdlər, birinci istəyirəm ki videonu saxlayasınız, özünüz sualı bir üzərində düşünəsiniz ki, görək bunu necə etmək olar. Bir saxlayın, bir dəqiqə vaxt fikirləşin, sonra keçək sualın izahına. Yəni e, sualda da belədir ki, bu BD təm böləndir, AE də təm böləndir, 9 6 12-dir və bizə bu 7x-i soruşur. Təm bölənə aid olan belə bir gözəl sualdır sıf təmbürlərin xassələrinə istifadə edəcəksiz. Başla izaha yaxın keçis saxladız, düşündünüz. Birinci əl şərhətələr təmbürlərin xassəsinə görə baxırsan BD təmbürlərinə. Bax təmbürlərin xassəsini burada yazıram ki, yadınıza salasız təmbürlərin xassəsini. Təmbürlərin xassəsi belə idi ki, bu təmbürləndisə əgər təmbürləndidə bu BK təmbürlən. Onda A-nın birinci düsturu belə idi ki, A-nın M-ə nisbəti bərabərdir B-nin N-ə nisbəti. İkinci düstur belə idi ki, A-nın B-yə nisbəti bərabərdir M-in N-ə nisbəti. Onda burada nə olacaq? BD təmbəllən olduğuna görə bax 12-nin 6-ya nisbəti AB-nin 9-a nisbətinə bərabərdir. Aydındır? Yəni bu təmbəllən olduğuna görə AD-nin 9-a nisbəti AB-nin 9-a nisbəti 12-nin 6-ya nisbəti. Buradan da görsənir ki AB 18. Bu 1-ci qayda. Sonra, sonra 2-ci qayda, əziz şagirdlər, bu təm böləndir. Bu təm bölənin qaydasını istifadə edəcəyik. Burda görək başqa nə sə verilibmi? Başqa ə, hə, başqa indi nə edəcəyik? Biz burada, biz burada BD-nin özünü də tapa bilərik. Deməli, 3-cü belə bir düstur da var ki, Tənbölənin özününü tapılması. Bax bu tənbölən L. Bu tənböləni tapmaq üçün kök altında a-nı b-y vurub m-i n-ə vurub çıxırsınız. ab-dən mn-ni çıxırsınız. Bu tənbölənin elə belə özününü tapılmasıdır. ab-dən mn. -in. İndi burada da biz bd-ni tapa bilərik də. bd nəyə bərabər olacaq? Kök altında 12 x 18 - 6 x 9. 12 x 18 - 6 x 9. O da bizə nəyi verir? 12-ni -nə 18-ə vuranda 12.8 82-nin 161 yadda 8008 019 12-nin 2111 6 216. İndi varıq düz etdim. Aha. -69-un 54. 2 8-dən dedik 2 11-dən 5 6. Deməli 162. Bu niyə belə xoşa gəlməz ədədlər olur? 162. Başqa onda bunun qaydası nədir? Mən hesablamanı səf elədim burada. 12 * 18, 8 * 16 yadda 818, ola bir 900, 12-ni 211-in 1. 6 911 yadda 12 64. <hazı> ha, burada səf eləmişəm də. 64. Niyə mən burada belə səf elədim? 6 üstə 4 10 01 yadda 15 6 da 17. 200 çıxıram, toplayıram. 270. 270. Mən niyə çıxdım ki orda toplanmalı idi, mən götüb çıxmışam. E, Vururuqdan bir-birə. 270. 9 * 30 3 * kök 30 eləyir. Onda bu bütövlükdə 3 * kök 30dusa, bura x deyəndə bura olacaq 3 * kök 30 - x onda təzədən burada ay medianının xassəsinə görə axı burada həmin bu gördüyünüz bad üçbucaqında ay-ə medianı. Onda 18-i buna böləndə 9-da buna bölürsüz. Yəni 18 bölünsün 3√30 - x = 9/x. Yəni bunun buna nisbəti bunun buna nisbəti. 9-la 18 yəni 2. 2x = 3√30 3x burdan da 3x = 3√30 x də bərabərdir kök, √30 Ümid edirəm hesablama səhvi etməmişəm. Hesablama səhvi, yəni əsas burada misalın yoludur. Hesablama səhvidə deyilsə cavabımıza tapmışıq. Yəni birinci növbədə BD təm bölənin xassəsini tətbiq elədik. 12-nin 6-ya nisbəti, 18-in 9-a nisbəti, yəni bunun buna nisbəti, oradan 18 tapıldı burda. Sonra bu təm bölənin özünün düsturu ilə təm bölənin özü tapıldı. Sonra da bu birsin, burada bu da təm böləndə, burada da bu xsa kök 3 kök 3 + x də bunun buna nisbəti, bunun buna nisbəti oldu bu şəkildə. Yəni sıfır təm bölənin xassəsini möhkəmləndirmək üçün olan gözəl bir sual idi. Sonra keçək bu sualda çox super suallardan da mənim həmişə xoşladığım suallardandır. Bunun da üzərində bir düşünün, görək siz bunu necə tapacaqsınız? Sualın üzərində düşünün bir az. İndi keçək izahına. Videonu saxlayıb düşünün təbii ki. Bax, burada misal ə, bizə İpucu verən bunun bərabəryanlı olmasıdır. 8 8 bərabəryanlıdsa, təpədən bir hündürlük çəkirəm. Hamımız bilirik ki, bərabəryanlı üçbucaqda təpədən çəkilən hündürlük həm də tənbölən və mediandır. Aydın mı? Bərabər təpədən çəkilən hündürlük həm də tənbölən və mediandır. Onda burada nə baş verdi? Bizə hara qədər vermişdi? 10, bizə vermişdi 10. AD-ni 10 vermişdi də burada x idi. Yəni AD 10 idi, bura x idi. Onda bu AC nə qədər idi? AC 10 + x idi. Bütöv. Onda burada eee onda burada nə baş verəcək? Əlbəttə ki, bu H nöqtəsi bunu yarıb böləcək də. Təpədən çəkilmiş hündürlük həm də median olduğuna görə onda 10 + x-i yarıb böləcək. Bu olacaq 10 + x / 2. Eləcə də burdan bura qədər də 10 + x / 2 olacaqdır. Ee, aha, burada h-dir. Bəs bu balaca hissə nə olacaq? 10 + x / 2-dən bu x-i çıxacaqsan. O da bizə verəcək 2-də 10 10 - x. 10 - x bura. 10 - x / 2 ki isə x gələndə bunu ver. İndi burada Pifaqorlardan istifadə edərik. Pifaqorlardan istifadə edərək tapaq. Məsələn, Pifaqorlardan istifadə edəndə məsələn bu böyük BHC üçbucağının Pifaqorundan istifadə etsək, h kvadrat plus bunun kvadratı 4də 10 + x-in kvadratı bərabər 8-in kvadratına. Bir də burada BHD düzbucaqlı üçbucaqdan istifadə eləsək, h kvadrat 10 minus bölücünün kvadratı, yəni 10 minus x-in kvadratı böl 4 2-nin kvadratı dost bərabər 7-nin kvadratı. İndi yəni bunları tərəf-tərəfə çıxmalıyıq. Çıxanda bununla bu getdi, yerdə qaldı bunun kvadratı, yəni 10 plus x-in kvadratı bundan bunu çıxanda məxrəclər eynidir deyənə 4də bu sıx 10 minus x-in kvadratı bərabərdir 8-in kvadratı 64 - 49. Bu da 4-də. Müxtəsər vurmadınsən. 10 + x çıx. - çıxanda bunu belə bir də topla. 10 e, - bir də topla. 10 + x + 10 - x bərabərdir. 14-dən 9 çıxanda 5 eləyir. 15. Bax indi burda x-lar getdi. Onستون 20 var olsun. Burda da 2x = 415-in 6-mish. 3x də bərabər 1.5. Oldu 1.5. İndi x 1.5-dirsə, bizə nə lazım idi? x lazım idi bizə. Su, cavab çıxdı. Yəni demək istirəm ki, bərabəryanlı olduğuna görə təpədən bir hündürlük çəkdik. Burda həm də bu median oldu. Median oldu və burda Pifaqorlardan 2 dənə bu Belə bax bu, düzbucaqlıqda da var. Belənsə 2 dənə favorit tətbiq edirik. Oradan istifadə edirik, bu da gözəl bir sual idi. Sonra belə bir sualımız var. Bu səhifədəmsə bunun bənzəri güvəndə də var. Bərabər tərəfli bir üçbucaqdır bu üçbucaq gördüyünüz kimi. DE bərabərdir EC-yə və 8 üç verir və bu AD-ni soruşur. Sizcə necə olar bu, əziz şagidlər? Birincisi bu bərabər tərəfli üçbucaqdsa, bura 60dsa, bura da 60dır, bura da 60dır. Hamısı 60dır. Və biz burada gördüyünüz bu DBG üçbucağını kosinuslar terminini tətbiq edə bilərik. Bu DBG üçbucağında DG-nin kvadratı bərabərdir 8-in kvadratı + 3-ün kvadratı - 2 * 8 * 3 * kosinus 60. Kosinuslar terminini tətbiq etdim. 64 + 9 - kosinus 60 dərəcə 1/2 -də alır. 2-nə gedir 824. Bu da eləyir 49. Onda DG bərabər oldu 7-yə hazır şagirdlər bu 7-dirsə, avtomatik bu da 7-dir, çünki bu buna bərabərdir. Onda bu tərəf nə oldu? 10 oldu. Bərabər tərəfli üç bucağında bütün tərəflərə bərabər. Bura 10-dusa bura da 10-dur. Bura 8-sə x-ə qalır. 2 qalır. Cavab oldu 2. Bax, belə bir gözəl sual idi. Həqiqətən də çox gözəl bir sualdı. Sonra keçək növbəti suala. Buyurun, bu da gözəl bir sualdır. Təmbölənin xassəsidir bu da bucaqlar üzərində olan təm bölənin xassəsi, videonu saxlayıb işləyin. Bax Əli Şahidlə belə bir qaydamız var idi bizim. Deməli, bucağın təm böləni çəkilibsə, həmin təm bölənin üzərindəki nöqtədən bucağın tərəflərinə, qollarına qədər məsafələr həmişə bərabərdir. Bu da buna bərabər. Bax bu da həmişə söhbətdir. Bax, elə bil ki BAC bucağı verilib, bu da AD təm bölənidir. D-nin Həmin o təmblərlə düzənlə götürülmüş nöqtədən görürsüz bucağın qollarına qədər məsafələr bərabərdir. Burası qısa, burada xdır, digər tərəfdən burası da burasına bərabərdir də buradakı kimi, burası da burasına bərabər. Yəni bura 3 isə burada 3dür. Yəni həmin o perpendikulyara qədər olan məsafələr bərabərdir. Bu birinci etapımızdır, bunu bildik. Digər tərəfdən fikir verirsizsə misala, görürəm ki burada bura 5-dir hipotenuz da bu. ABC düzbucaqlı üçbucaqdır. Hipotenuz 5-dir, katet 3-dür. Onda o birisi katetini olacaq 4 olacaq. Onda burası x-dsa burasında nə qalır? 4-x qalır. Onda burada balaca bir dənə düzbucaqlı üçbucaq var. Onda burdan da x² + 2-nin kvadratı = 4-x-in kvadratı. O da bizə verir 16 - 8x + x². Bunlar getdi. 2-nin kvadratı demə 8x b yanə gəlir. 16-dan da çıxanda 4dur. 12 x də bərabərdir. 12/8, yəni 4-ə böləndə 3/4, böl 2, 1.5. Bax, bu da çox super suallar idi. Yəni burada da həmin o qaydanı bilmək lazımdı. Gözəl. Növbəti, növbəti, əziz şagirdlər, belə bir sualdır. Burada bizə yazıb ki, ə pa bunların median olduğunu görürsüz. AK mediandır, buranı yarı bölüb. BM də mediandır, buranı yarı bölüb və burada medianların perpendikulyar olduğunu bizə göstərib. Sonra medianların uzunluqlarını verib və sahəni istəyir. Bunun düsturu var idi. Yadınızda indi birinci fikirləşin misalı həll edeyim, sonra izahını verəcəm. Videonu saxlayıb fikirləşin. Yadınızda saxlayın ki, düstur var idi ki, medianlar əgər perpendikulyardsa Medianlar əgər perpendikulyardırsa, o zaman ə, həmin üçbucağın sahəsi 3/2 MA * MB düstoru ilə tapılır. Mən bunu mövzunun izahında da izah etmişdim. Bizim nəzəriyyə kitabımız var da, bilirsiniz, bütün birinci hissəni əhatə edən çox super bir nəzəriyyə kitabıdır. Yəqin ki, səhifələyətinizdə var. Bu nəzəriyyə kitabında da var. Videolarda da izah etmişəm ki, yəni əgər üçbucağın iki dənə medianı perpendikulyar olarsa, həmin o ə, deməli, həmin o Üçbucağın sahəsi bax burada dükə düsturla tapılır. Onda burada da bu medianlar perpendikulyardır. Üstə 2 vur, 1 * 15 düsturu ilə. 100. Bəs yaxşı. Sizcə sizə belə bir sual verirəm, sizə sual verirəm. Sizcə bunu bu düstursuz necə yazmaq olar? Düstursuz necə yazmaq olar? Onu kommentlərdə bildirin. Görüb chim də yəni bu düstur ustuludur. Tutaq ki, biz düsturu bilmirik. Bəs yaxşı, düsturu bilmiriksə və 2 dənə median bir-birinə perpendikulyardsa, medianları da verib üçbucağın sahəsini onda necə taparıq? Onu yazan yazın kommentə bildirin, görək onu necə yazırıq. Belə əziz şagirdlər, bugünkü qızıl qaydamız bu qədər. Çox super suallar idi həqiqətən də və ə, inşallah Artıcə, yəni bunun davamlı şəkildə çalışacaqam, test-test hər gün paylaşılsın. Siz də qeydlərinizi götürün ki, bunlar hər bir imtahanda lazım olur, istifadə olunur. Həmin mövzunu mükəmməlləşdirirsiniz. Bir də dediyim kimi, sınaqlar, çoxlu sınaqlar işləmək istəyən bizim sınaqlar qrupumuza qoşula bilər. Bu nömrəyə yazın. Əyani dərslərimiz 20 yanvarda davam edir. Onlayn dərslərimizdə Zoom üzərindən davam edir, qoşula bilərsiniz. Belə sağ olun, sağlamlıq qalın.